Onu təqdim etmək üçün uzun-uzun fikirləşməyə, çoxlu cümlələr istifadə etməyə heç bir ehtiyac yoxdur. Çünki ismi, sənəti, ən böyük təqdimatıdır onun. Bir də proqnozlardan asılı olmayaraq, əminəm ki, bu səhər hava çox günəşli, çox isti olacaq. Çünki Azərbaycanın sənət günəşi, Respublikanın xalq artisti Nisa xanım Qasımova. Bu səhər sabahın xeyir Azərbaycandadır. Xoş gördük. Azər, xoş gördük. Çox maraqlı təqdimat oldu. Hər bir kəsi əzizləyirəm, sevirəm və deyirəm ki, sabahlarınız xeyirli, bərəkətli olsun inşallah. Nisa xanım, günə adətən necə başlayırsınız? Səhər saat 4 dünyası, 4-də qalmış. Ən gec oyandığım vaxt, ən gec, o da nadir hallarda olur, saat 7-də. Oyanır, oyanmaz, kofi içəndən sonra, özümə gələndən sonra tüm xalqımıza dualar edirəm. Amma biz də sizə bu səhər çay təqdim etmişik. Eybi yox, eybi yox. Yəni ki, mən sizin qonağınızam, ona görə çay da olar. Yox, belə olmaz. Biz səhərimizi yerində düzəltməliyik. Azər, çox sağ ol. Sizə sevdiyiniz... Onda mən də eynəyimi çıxardıram. Amerikan özü də. Bilirəm, birazdan Azər deyəcək ki, gözlərimizi niyə bizi izləyənlərdən gizlətirsiniz? Çox sağ ol, əzizim, çox sağ ol, çox minnətdarım. Özü də mən bir açıqlama gətirim. Bu, Nisa xanımın öz fincanıdır. Bunu necə tapmışsınız, haradan, necə, evi yox. Evinizə uğurluğa gəlmişsiniz. Qəhvədən başqa səhərlər nə içirsiniz, nə yiyirsiniz? Məsələn, 2 buterbrot. Əsasən də çox sevindiyim pendirlər. Sonuncu dəfə mənə maraqlıdır. Nisa xanım vaxt tapıb, fürsət tapıb, evdəkilər üçün özü öz əlləri ilə nə bişirib? Son vaxtlar elə yoruluram ki, yəni çox başımı qatmıram yeməklərdən. Amma söz verdiyimsə bir kimsəyə ki, siz bizə gəlin, xahiş edirəm. Mən sizə öz əllərimlə jolyen bişirəcəyim. Mən onu başqa cürə hazırlayıram. Nisa xanım, hansı illərin səhərləri daha maraqlıydı, daha doğmaydı? Azər, mən deyim ki, mənim üçün ən maraqlı illər tələbəli illər olub. Məktəb illərindən danışanda özümü yaxşı istəmirəm, bütün sinirdən incə gidiyim var. O illərdən, bu illərə bir müqayisə etsək, bir təhlil etsək, ən çox nə dəyişdi Nisa Qasımovanın xarakterində, ən çox da nələr qaldı? 72-ci ildən 80-ci illərə qədər özümü çəki etibari ilə, ondan sonra dünya görüşümü çox belə havalı hiss edirdim. Buludlarda, səmada, haradasa, həqiqətən. Bilmirəm, indi sevilirəm, yoxsa yox. Amma çox sevilirdim. Mənim gözlərimə siz diqqətlə biraz da baxın. Can, Azər... Oradan çıxan ürəkləri görmürsünüz. Can, Azər, çox minnətdarım, çox sağ ol. 80-ci illərdən sonra mənəvi çəkim artdı. Düşüncələrim başqalaşdı. İndi, maşallah, ahıl-cahıl vaxtımda mən artıq bunları düşünməliyəm ki, nə yalandır, nə həqiqətdir. Ona görə biraz başqa cür baxım həyata. Yəni, dəyişən yalnız budur. Baxış. Baxış dediniz, buradan Bakının mənzərəsi çox qəşən görünür. Misilsiz. Bax, bu gözəl mənzərənin özündən də bir sual doğur. Bakı sizin üçün nə ifadə edir, Nisa xanım? Bakıda doğulmuşam, Dağlı məhəlləsində doğulmuşam. Mahnılarda deyilərək, qanımsan, canımsan. Uşaq vaxtı onların fərqində olmurduq. O ki, Bakıdan danışanda ki, sənin bədənin, əsir, iliqlərini hiss edirsən, qanında, canında Bakını hiss edirsən. Yəni, onun ifadəsi yoxdur. Yəni, yoxdur. Qəşəng yoxuyurdunuz da mahnınızda. Göz açmışam mən bu şəhərdə. Göz açmışam mən bu şəhərdə, boyatmışam mən bu şəhərdə. Qanım canımdır o mənim. Yəni bunu... Bakını necə sevməyim? Bakını necə sevməyim? Səssiz olmasaydı, nə iş görə bilərdiniz? Özünüzü hansı peşənin daşıyıcısı kimi təsəvvür edirsiniz? Mən uşaq vaxtı həkim olmaq istəyirdim əslində. Təbii ki, oxumağı da çox böyük həvəsim vardı. Bir şey deyim də, nə olar? Səhər-səhər qanqıraşlıq olmasın, amma hər halda bu sözü mən deyəcəm. Kəş ki, mən müğənni olmazdım, Azər. Valla, kəş ki, mən müğənni olmazdım. Yox, qanqıraşlıq oldu, Nisa xanım. Amma bilirəm ki, hansı peşənin sahibi olsam, mən onun öhdəsindən 90% gələ bilərəm. Nisa xanım, sizə həmişə çox gözəl səhnə geyimlərində görürük. Bu geyimlərin sonraki taliyi nə olur? Nə edirsiniz həmin geyimləri? Son zamanlar mən bəyəndiyim paltarları tez-tez giyirəm, o rahat olduğuna görə. Yaxşı, bəs hansı əşyanız var ki, ondan heç vaz keçə bilmirsiniz? Eynəklərdən vaz keçmirəm, tam səmini. Eynəklər bəzən gözümün sirlərini gizlətirdi ya, dilim lal olsa belə gözlərim hər şey danışır. Ona görə çalışsam eynəkdə öz gözlərimi gizlətim. Öz sirlərimizdən dediniz, güzgülər, aynalar bəzən özümüzdən gizlətdiyimiz nələrsə bizə sanki hayqırır, pıçıldır. Güzgüdə özünüzə baxanda, güzgü qarşısında dayananda
Nə fikirləşirsiniz Nisa xanım? Əksin mənə bir sən nə deyir, Hazər? Deyir ki, sən çox zaman çox naiv olmuşsan. Biraz başqalaş. Səni hər kəs cəsarətsiz tanıyır. Amma sən cəsarətlisən, o cəsarəti göstər. Bəzən mənə deyir ki, bax ha, çalış. İllər keçsə belə, sən yaşa dolma. Bir sözlə, yaşıma qədər böyümədim mən, Azər. Daxilən hansı yaşda qalmışsınız, Nisa xanım? Gəx 18 yaşında oluram, gəx 28, gəx 38, gəx 47, gəx yaşda oluram, gəx gənc oluram. Belə, valla qəribə bir adamam mən. Mən yaşımı bilmirəm. Və hər dəfə də deyirəm ki, çaşıb birdən kimisə yanında mənim yaşımı deyərsə, siz məni öldürə bilərsiniz. Çünki mən o yaş sözündən, o illərdən, o nələrdən xoşum gəlmir. Bir dəfə sizinlə illər öncə bir avtomobildə yol gedirdi. Maşın qırmızı işıqda dayananda baxdı sağa. Dediniz ki, bilirsiniz, ürəyimdə nə keçir? Əlimə zəmbil götürüb bazara getmək istəyirəm. Oy. Nisa xan, məşhurluq mani olmasaydı, nə edəmək istəyərdiniz? Mən bir dəfə bazara getmişəm. Amma öz imicimdə getməmişəm. Çünki mən evdə az qaldı, ağlayam ki, siz məni salmışsınız məngənəyə, yoxsa həyat məni belə qurub, yoxsa bu sənət məni belə bir vəziyyətə salıb. Mən çox başqa bir imicdə, məkiyarsız, eynəksiz, saçımı çalma ilə filanla yığdım. Evdəkilər də gözünə döndüklərim, yaxşı, gedək indi, axı bunlar bilirlər ki, mən kiməm. Mənim də vecibə gəlmir. Laf tanısalar da belə, heç kəs tanımadı, heç kəs. Hətta olub ki, bunlar dayanıblar nəsə almağa, mən də indi oradan belə baxıram, buradan belə baxıram. Cəmaat da kənarda mənə şübhə ilə baxır. Özə qızlarımıza deyirlər ki, bu da sizinlə gəlib, inan Allaha. Elə mənə pis gəldi ki, axı daha demirəm ki, mən axı başqa görürkəm deyim, yazıq neynəsin. Sadəcə mənə maraqlıdır da, mən görüm, gedim özüm alım, seçim. Nə aldınız? Hə? Nə aldınız? Nə almadıq ki? Motal pendirinə qədə aldıq. Ah, motalı dediniz, amma ah, dondurmanı demədiniz Nisa xanım. Hə, dondurmanı sevirəm həri. Azər, sən say, say nələr. Siz də təsdiqləyin də. Mən də deyim, hə ya yox da. Cavabını bildiyim sualları niyə verirəm? Görürəm nələrisə unudur, onu sizin üçün deyirəm, dostlar. Hə, düz deyir, dondurma mənim üçün hər şeydir. Qış yayı heç bir fərqi yoxdursa, dondurma. Yaxşı. Bəli, bəli, bəli. Aa. İndi xəstələndirmək istəmirəm, amma ehtiyatla. Yox, yox, mən çox sağ ol, Azər, çox sağ ol. Deyəsən, söhbətin sonuna qədər masanın üzərində boş yer qalmayacaq. Deyəsən, suç olmayacaq, bilirəm, 100%. Suç indi qeyrə Nisa xanım, bax, bu qədər illərdir səhnədəsiniz, müxtəlif verilişlərə getmişsiniz. Sizə jurnalistlər, aparıcılar, ətrafdakılar bu qədər sualları ünvanlayıblar. Yaxşı, bəs siz özünüzə ən çox hansı sualı verirsiniz? Həyatın mənası mənim üçün nədir sualını? Həyatın mənası mənim üçün insanlığı sevmək. İnsanların dəyərini bilməliyik biz. Xüsusilə yaxşı insanların. Nisa xanım, bu səhər bizi gözəlliyinizdən məhrum etmədiniz. Təşəkkür edirəm. Səsinizdən də məhrum eləməyin, rica eləyirəm. Eşqə yurdi səsinə, qocalıq gəlsənə qəm, dönərəm gəncləşərəm, təki sən səslə məni. Səsləyin gəlim. Təşəkkür eləyirik. Biz bu səhər onu səslədik, əziz dostlar. Nisa xanım Qasımova, təşəkkür eləyirik səsimizə səs verdiyiniz üçün, dəvətimizə hədiyyə etdiyiniz üçün və gəldiyiniz üçün.